Salam, əziz və dəyərli xalqım. Bir neçə gün əvvəl Baş nazirin müavini Əli Əhmədov, Kənd Təsərrüfatı naziri İnam Kərimovla birlikdə paytaxtdakı Yaşıl Bazarda qiymətlərlə maraqlanıblar. Rəsmilər bazardakı qiymətlərin baha olduğunu bildiriblər. Yayın ortasında kartofun qiyməti 2 manat olmaz deyə Əli Əhmədov bildirib. Musa sanı kimdir? Əlbəttə, pomidor deyil bu, kartofdur 2 manata, bahadır. Barədə fikirləşilməlidir, qiymət bahadır. Qiymətləndirmək lazımdır. Yayın ortasında 2 manata kartof olur. Bundan bir qədər sonra isə məlum olub ki, Əli Əhmədovun qiymətlərinin baha olduğunu dediyi bazar Baş nazirin başqa bir müavini Hacıbala Abutalıbova məxsusdur. O, bazarın idarəçiliyini oğlu İsrafil Abutalıbov və yaxın adamı olan Bakı Şəhər İcra Hakimiyyətinin Ticarət və Xidmət Departamentinin keçmiş direktoru Ramiz Hacıyevə həvalə edib. Əlimizdən gələni edədik ki, Azərbaycan xalqının ümumi milliliyidir. Heydər Əliyevimizin ad günü ən yüksək səviyyədə keçirilsin. Lakin Abutalıbovun insanı heyrətə gətirən sərvəti sadəcə Yaşıl Bazarla məhdudlaşmır. Belə ki, başqa bir məlumata görə Baş nazirin müavini hələ Bakı Şəhər İcra Hakimiyyətinin başçısı olduğu illərdə bir sıra dövlət əhəmiyyətli binaları və iaşə obyektlərini öz qohumlarının və yaxın adamlarının adına rəsmiləşdirib. Bu barədə məlumat verən mənbə həmin bina və obyektlərin bir hissəsinin siyahısını da təqdim edib. Həmin siyahıdan bəlli olur ki, paytaxtın Füzuli küçəsi 39-da yerləşən və sürüşdürülən bina kimi tanınan binanın birinci mərtəbəsini zəbt edən və obyektə çevirən vitse-premier, bundan başqa Qış Parkında yerləşən Zambaq, İnnab və Palıd kafelərinin də sahibidir. Gəlin, oturaq, biraz söhbət. Sizin bu saat söhbət eləməyə ehtiyacınız varsınız. Dərdinizi gerək deyəsiniz. Əgər dərdinizi aşmasa, əsasən kişi xayramı, ürək patlayar, qadın ağlayar, xayiş edirəm, ağlamın, qurbanım. Oldu, şey eləmə. Əmin olun, əlimizdən gələni eləyəcəyik. Yaxşı, söz verirsən, şey eləmə də, oldu. Abutalıbovun Yasama rayonu Mətbuat Prospekti Köhnə Ovçular evinin yerində salınmış parkda Öz Süt və Səməd Vurğun küçəsi ilə Bakıxanov küçəsinin kəsişməsində yerləşən süt iş restoranlarının olduğu, həmçinin Nəsimi rayonu 647-ci məhəllə Akademik Mirəli Qaşqay küçəsi 61-də vaxtilə mənzil istismar sahəsinin yerləşdiyi 103 kvadrat metrlik sahəni də özünə yaxın şəxslərdən Abdullah və Səmaya Qulam qızının adına rəsmiləşdirdiyi ortaya çıxıb. Düz 17 il Bakıya rəhbərlik edən Hacıbala müəllimin ələ keçirdiyi daşınmaz əmlakların hissəsi bununla bitmir. Məlum olub ki, o Abdullayeva Səmaya Qulam qızının adına həmçinin Nərmanov rayonu Yusif Vəzir Çəmənzəminli küçəsi vaxtilə İqtisadiyyat Komitəsinin yerləşdiyi 113 kvadrat metrlik sahəni də rəsmiləşdirib. My warm greetings come to you from Baku, one of the most beautiful cities of Europe. İngilis dilində özünə məxsus ləhcə ilə danışan Nizami rayonu Mehdi Abbasov küçəsində yerləşən vaxtilə Bakı elektrik şəbəkənin anbarının və qarajlarının yerləşdiyi sahəni də özünküləşdirən, hazırda isə anbar kimi icarəyə verən sabiq mer Bakı Beynəlxalq Avtovağzal kompleksinin dayanacağının həyətində inşa olunan 3 mərtəbəli restoranın da sahibidir. Qarın təmizlənməsi üçün maşınların qarı təmizlənməsi üçün. O qar qalınlığı yoxdur. Bizdə bu problem yoxdur. Sadəcə olaraq problemi yaradan səninlə mənəm. Qar yoxdur. Hələ bu harasıdır? Rəşid Beybutov küçəsində Azərbaycan Dillər Universitetinin yaxınlığında yerləşən 7 mərtəbəli iş mərkəzi inşa etdirmiş Hacıbala müəllim bu qədər sərvətlə də kifayətlənməyib və Hüseyin Cavid Parkında yerləşən Yaşıl Çay evini də öz nəzarətinə keçirib. Nərmanov rayonunda Ticarət Departamentinin inzibati binası üçün icarəyə verilmiş tikili, Binəqədi rayonu ərazisindəki Heydər Məscidinin yanındakı mərasim evi də Hacıbala müəllimin sərvətləri siyasındadır. Yeri gəlmişkən, kifayət qədər maraqlı bir məqamı da diqqətinizə çatdırmaq istəyirəm. Mərasim evinin yerləşdiyi ərazidə məskunlaşmış, vətəndaşların köçürülməsi dövlət vəsaiti hesabına baş tutmuşdu. Siz mənə qoşmuşsunuz, düz deyil, mən şəkil çəkdirəcəyəm. Siz mənə gələn borcumu qaytarın.
Mənim 4 manatım verir. Balaxanı qəsəbəsində yerləşən zavodu da ələ keçirən Abutalıbov, mer olduğu zamanlarda sürətlə böyütdüyü sərvətini baş nazirin müavini olarkən də artırmağa davam edir. Belə ki, hazırda o Yasama rayonu Qurban Xəlilov küçəsində Vergilər Nazirliyinin arxasında yeni salınmış parkda yeni kafelər inşa etməkdədir. Bu məqsədlə artıq 2 bünövrə qazılıb, betonlama işləri tamamlanıb. Bünövrələrin üstü bağlanıb. Yəqin ki, çox keçməyəcək ki, həmin kafelər də fəaliyyətə başlayacaq və Hacıbala müəllim üçün növbəti qazanc mənbələri yaranacaq. Dünya musiqi xəzinəsinə böyük töhfələr vermiş Azərbaycanda bu qələbə böyük bir qoşqu ilə qarşılandı. Azərbaycanda bu qələbə böyük bir qoşqu ilə qarşılandı. Qoşqu ilə qarşılandı. Şübhəsiz ki, sadaladıqlarımız Abutalıbovun ümumi sərvətlərinin heç də hamısı deyil. Buradan isə belə nəticə çıxır ki, o paytaxta rəhbərlik etdiyi dövrdə Bakımızı daha da gözəlləşdirmək və abadlaşdırmaq missiyasının arxasında əslində öz sərvətlərinin miqyasını genişlətmək məşğul olub. Ən maraqlısı isə odur ki, keçmiş Bakı meri, hazırda isə vitse-premier olan şəxs mətbuata bir neçə açıqlamasında var dövləti ilə bağlı iddiaları təkzib etmək, yalanlamaq yolu tutub. Az qala belə bir təsəvvür yaratmağa çalışıb ki, hansı postu tutmasından asılı olmayaraq sadəcə üzərinə düşən vəzifələri yerinə yetirməklə məşğul olub, maaşı ilə dolanıb. İzahlar verildi, qəbul olundu ya yox? Qəbul olunmuyor. Qəbul olunsaydı bura gələrdilər Nazirlər Kabinetinə. Nəyə araşdıraq səni? Bəli. Dərhal sülüsün. Deyin görüm, 26-sına kimin heç nə eləməmsin. 26-sına bu yana eləmişsin. Cəmaat da bilirsin, bilirsin. Babamızda ax çörəkliydi. Qara çörəyi yiyənləri düşünür. Gündəmə müxtəlif maraqlı məqamları ilə gələn Hacıbala Abutalıbov özünü xalqa yaxın biri kimi göstərməyə çalışsa da, əslində isə bu, qayğının, mehribançılığın arxasında sabiq merin daha böyük planları olub. Özü də şəxsi məqsədləri üçün istifadə edəcəyi planları. Reallıq başqa şey deyir. Abutalıbovun təkcə daşınmaz əmlaklarının nə ucu var, nə bucağı. Yəqin bu sadaladıqlarım Hacıbala müəllimin var dövlət dənizində kiçik, hələ ki bizə bu qədər görünəcək bir hissəsidir və xalq bunu heç də özü demiş, coşqu ilə qarşılamayacaq. Bu dünya qəmli, kədərli dünya. Bu dünya sevicdən süzülən kədər. Kimi Heydər kimi yaşayıb gedər, kimi mənim kimi çəkər gedər. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.